son haberlerden anında haber tutmak için zahmet olmasa kanala abone olun ve videoyu beğenin, öz fikirlerinizi qeyd edin. Türkiye'nin meşhur aktrisası Füsun Günuğur vəfat edib. As Avropa Birliği.com haber verir ki, bu haqda Dövlət Teatrları Baş İdarəsindən məlumat verib. Türk teatrının dəyərli adlarından olan sənətkarımız Füsun Günuğur'un vəfat haberini büyük kədərlə öyrəndi. Allah sənətkarımıza rəhmət eləsin. Ailəsinə və sənət dünyamıza başsağlığı veririk, deyə məlumatda bildirilib. Qeyd edək ki, Füsun Günuğur gönül yoxusu, Oyun Bitti və Beni Unutma filmləri ilə məşhurluq qazanıb. O, 2008-2016-cı illərdə yayımlanan Beni Unutma serialının 1702 bölümündə oynayıb.